Salam. Bu videoda iş məsələlərini izah edəcəm. Demə iş məsələlərində yadda saxlaq ki, işçi sayı ilə görülən iş düzm tənasibdir. Bu nə Mə deməkdir? Məsələn, 5 usta müəyyən vaxt ərzində 8 detal hazırlayır. İndi bizə deyə bilər ki, 10 usta həmin vaxt ərzində neçə detal hazırlayar? Nə biz bura fikir veririk ki, 5 ustaydı, indi oldu 10 usta. Yəni ustaların sayı artdı. Ustaların sayı artıbsa, onda detalların da sayı artmalıdır. Niyə? Bir var 5 usta 8 detal hazırlaya. Bir var ustalar artıq artdı, yəni 10 ustada artıq. Onda demək daha çox detal hazırlanacaq. Demə onda bu olacaq dizim tənasıb. Yəni baxın, sol tərəf artanda sağ tərəf də artırsa, və yərtə azalanda azalırsa, demə anda bu olur düz mütənasib. Həl qaydası isə çarpaz şəkildə vurmaqdır. Yəni belə 5x bərabərdir 8 * 10. x bərabərdir 80-i 5-ə böldükdə edir 16. Detal. Yəni bu onun tənasibində görünürdü ki, 5 idi, 10 oldu, yəni 2 dəfə artdısa, sağ tərəfdə 2 dəfə artmalı idi. Başqa bir qayda sə nədir? İşçi sayı ilə iş vaxtının tərs mütənasib olması. Məsələn, deyə bilər ki, 5 usta müəyyən işi 10 saatda yerinə yetirir. Həmin işi, tutalım, 3 ustə neçə saatda yerinə yetirər. İndi biz bura fikir veririk ki, ustaların sayı əvvəl 5 idi. İndi isə oldu 3, yəni ustaların sayı azaldı. Ustaların sayı azaldısa, onda işi daha gec görüb bitirəcəklər, yəni iş vaxtı uzanacaq. Yəni baxın, bura azaldı. Onda bura nə olur? Bura artmalıdır, çünki işi gec görüb qətəcəklər. Yəni daha çox saat lazım olacaq işləri görmək üçün. Demə, yəni, bir tərəf azalanda digər tərəf artırsa, onda bu olacaq tərsin müntəzəm. Və ya da ə, sol tərəf az arta bilərdi, sağ tərəf azalabilərdi. Yəni bunun fərqi yoxdur, bu olur tərsin müntəzəm. Tərsin müntəzəm hesabında isə, isə qarşı-qarşıya vuracaq. Yəni onda olur belə 5x = 3x bərabərdir. 3x = 5 * 10. x = 50/3. Aha. İndi -də, 50 də 50 gün düz cavabımız kəsrlə alındı. Cavab olur 3d 50 gün. Günə daha dörd saat. Aha. Eee, keçən də məsellərə, demək 18 fəhlə 135 kilometr asfaltı 54 günə çəkib qurtarır. 9 fəhlə 225 kilometr yol neçə günə çəkib qurtarar? Demək burda tənasubumuzu quraq, necə qururuq? Baxın birinci işçi sayı yazırıq, yəni 18 fəhlə. Sonra gördükləri işi yazırıq, yəni 135 kilometr yazırıq. Ən axırda isə günü yazırıq, yəni vaxtı yazırıq. 54 gün. Aha, digər üçün məndə buna uyğun düzülürük. 9 fəhlə 225 kilometr. Aha, vaxtı vermədiyi üçün x ilə işarə edirik. İndi biz burada çarpaz vuracağıq. Yəni 18 vuraq 225 vuraq 54-ü bir hesablayacağıq. 9 vuraq 135 vuraq x-i də 1. Bunu yazırıq belə. Demək, 9 vuraq 135 vuraq x bərabərdir 18 vuraq 225 vuraq 54. X çıx tap buradan x bərabərdir. Demək sağ tərəfi solda bölməliyik. 18 vura 225 vura 54 bölə 9 vura 135. 9 ilə 18 ixtisar 7 qaldı. Dişdik ki 135 ilə 225 ixtisar gedir 45-ə. 135-i 45-ə böldükdə 3, 225 45-ə böldükdə 5. Aha. 54-lə də 3 ixtisar edir 18. 18-i 10-a vurduqda cavab edir 180 gün. Yəni 9 və hələ 225 kilometr yolu 18 günə çəkib qurtarır. Növbəti sual. Ramil bütün işi 15 gündə qurtarır. Bu işdə Ramil 3 gün işləyərsə, işin hansı hissəsini görmüş olar? Baxın, bütün işi 15 gündə yerinə yetirirsə, Bir gündə işin 15-də 1 hissəsini görər. 3 gündə deyirsə, yəni ümumi işi yazırsınız məxrəcdə, neçə gün işləyirsə onu yazırsınız sürətdə. Olur 15-də 3. Məsələn 7 günü soruşsa, yazarıq 15-də 7. Bu qayda ilə. İndi bizə deyir ki, Ramil 3 gün işləyərsə, işin hansı hissəsini görmüş olar? 15-də 3 hissəsini görmüş ular. İşin 15-də 3 hissəsi də, yəni ixtisaq indi cavab olur 1/5. Yəni işin 1/5 hissəsi görülmüş ular. Əgər biz də burdan işin görünməmiş hissəsini soruşsaydı, ona necə edəcəyik? Bütün iş 1 sayılır. Yəni tam iş 1-dir. 1-dən çıxardıq 1/5-i, 4/5 götürərdik cavab. Yəni 1-dən 1/5 çıxanda 4/5. Demə, bütün iş 1 sayılır. E, neçə gün işləyir deyirsə İm oyunun yazırıq məxrəcdə, sürətdə isə neçə gün deyirsə, yazırıq sürətdə. İndi ixtisar apardıq, cavab oldu 1/5. Bu oldu görünən hissə. Əgər bizdən görünməyən hissəni soruşsaydı, 1-dən çıxardıq görünmüş hissəni. Yəni 5-dən 1-i, onlarda 5-də 4. Növbəti. Yasin 1 işin 5/8-sini 6 gündə qurtarır. 10 gündə eyni işin hansı hissəsini qurtarar? Demək, 5-də ikisini 6 gündə görürsə, bizə lazımdır 10 gündə işin hansı hissəsi. Demək, günün altından günü yazırıq. 10 gündə işin bilmir iş hansı hissəsi hissəncə götürürük x. Düz nisbətlik kimi həll edirik. Onda olur 6x = 10 * 5/2. 5 ilə 10 ixtisar düşdü 1/2 və x = 2-ni 2-yə vururuq 4/6. 4/4 ixtisar gedir 2-yə düşür 3/2. Yəni işin e, 3/2 hissəsini görüb qurtarır. Növbəti Elman 3 günə tapşırığı yerinə yetirir. Ceyhun isə 4 günə bu işi yerinə yetirir. Onlar birlikdə bu işin öhtəsindən neçə günə gələrlər? Demək 2 e, nəfər və 3 nəfər fərqi yoxdur. Bunların qaydası necədir? Əgər Elman 3 gündə tapşırığı görürsə, məhər ikisinin də bir gündə gördüyü işi şey tapacağıq. Yəni onda 3 gündə görürsə, deməli 1 günə işin 1/3 hissəsini yerinə yetirəcək. Ceyhun da eyni qayda ilə işin hamısını 4 gündə yerinə yetirib bitirirsə, demək 1 günə işin 1/4 hissəsini görüb qurtaracaq. İkisi bir yerdə işin gördüyü iş işə biz x ilə işarə etsək, onda 1 günə işin x da 1 hissəsini yerinə yetirər. Demə burda tənliyi həll edib x-ı tapacağıq. Yəni ikisinin bir yerdə gördüyü işi biz x ilə işarə etdik. X da 1 isə 1 gündə gördükləri işdir. İkisinin bir yerdə gördükləri işi. İndi ortaq məxrəc gətiririk. 12 bura 4, bura 3. 4-ün üzərinə 3 7. 12-də 7 bərabərdir x da 1-ə. Demək, onda x bərabər olar. Bu x-da 1 isə x yazılsa nə bədə 7də 12 olmalıdır. Yəni sürət məxrəc yerini dəyişdi. Deməcə cavab olur 7də 12. Növbəti. Samir ilə Rahim işi birlikdə 4 gündə yerinə yetirirlər. Eyni işi Samir tək başına 6 gündə yerinə yetirirsə, Rahim bu işi tək başına neçə gündə yerinə yetirə? Demək, eyni qaydadadır. Sadəcə bir dəfə bizə, ə, yəni iki nəfərdən birini verib, birini verməyib. indi yəni belə yazırıq. Baxın, Samirin gördüyü iş, tək başına gördüyü iş 6-dır. Onda 1 gündə işin 1/6 hissəsini yerinə yetirər. Rəhimin gördüyü işi verməfizə, ona işarə etdik x-la. 1 gündə işin x/1 hissəsini yerinə yetirər. Bərabərdir. İkisinin gördüyü iş 4 gündür. 1 gündə işin 1/4-ünü yerinə yetirər. Nəpis burdan x-ı tapaq. Demə x ta 1 bərabərdir 4 da 1-dən 6 da 1-i çıxırıq. Orta məxrəc gətiririk. 12. 12-ni 4-ə bölükdə 3, 12-ni 6-ya bölükdə 2. 3-dən 2 çıxıb 1. 12-də 1, yəni x ta 1 12-də 1-ə bərabərdir. Onda x də bərabər olar 12-yə. Məsələn, hər bir qaydəpinə, aha, məsələn, burada deyə bilər ki, bizə Rahim bu işi tə, bu işin yarısını tək başına neçə günə görə? Onda 12 gün təmirçilərdə bizdə. Yarısını soruşsaydı 12 böl 2 bərabərdir 6 götürərdi. Elvin bir işi x gündə, Həsən isə 2/3x gündə yerinə yetirir. Onlar birlikdə bu işi 6 gündə yerinə yetirirlərsə x-i tapın. Demək, 1 işi x gündə görürlərsə, görürsə 1/x. Onda 1 günə günə işin x-də 1 hissəsini yerinə yetirər. Üstəgəl Həsən təklikdə isə 2/3x günə yerinə yetirirsə və 1 günə işin 1/2/3x, yəni belə 2/3x-də 1 yerinə yetirər. Kisi bir yerdə 6/1. Baxın, e, bu, bu x-dan, ki, 3x, məsələn, biri 5-də 1, biri 4. Necə yazırdıq bayaqdan? 1/5, 1/4. İndi həmin qaydədə yazırıq. İndi həll edək. x da 1 üstə gələcək. Demə bu 2 qalxır sürətə. 3x da 2 = 6/1. Orta məxrəc gətirək. Demə orta məxrəcimiz 3x-dir. 3x x-ə böldükdə 3, bura isə 1. 3-ün üzərinə 2 gəlir, yedir 5. 3x5 = 6da 1ə. Baxın, sürətlə sürətin məxrəci ilə məxrəci ixtisar apara bilərik, tənasüfdür. 3 ilə 6-nı ixtisar edib bura düşürük 2, bura düşür 1. Deməli x = olur 1x də artıq. Yəni x = 2-ni 5-ə vururuq, 10. Məx x oldu bizdə 10. Növbəti. Kəmrən işi 30 gündə yerinə yetirir. Kəmrən işləmə sürətini 25% artırsa, eyni işi neçə gündə? görər. Demək, 30 gün bizim üçün 100% sayılır artıq. 100%. İşləmə sürətini 25% artırırsa, 25% artım nə deməkdir? Faizdən də bildiyimiz kimi 100 25 + 25 = 125% deməkdir. Yəni biz artıq burada 125%-ni tapacağıq. Oldu? Demə x gün Məs sürətini artırır, düzdürmü? Əgər sürəti artırsa, demə onda gün nə olmalı? Gün azalmalı, yəni işi tez görüb bitirəcək. Demək bura azalmalıdır. Bura artıbsa, artıbsa, demə onda bu olacaq tərsinə təsir, yəni qarşı-qarşıya hesablayacaq. Yazırıq onda 125 125 * x = 30 * 100 x = 30 * 100 / 125 100 125 hər ikisi 25-ə bölünür. Buraya düşür 5, buraya düşür 4. Cavab verir 24. Yəni 24 günə yerinə yetirər işi. Növbəti Usta 3 gündə 10 kvadrat metr divar, şagird 5 gündə 9 kvadrat metr divar öyrə bilər. Kisi birlikdə 154 kvadrat metr divarı neçə gündə öyrəyə bilər? İndi eyni qaydalla gedirik. 3 gündə 10 kvadrat metrdirsə, mə 1 gündə nə qədər olar? Onu bölərik 3-ə. Məsələn baxın, bölündən dəqiq desək əgər, məsələn 2 gündə 4 kvadrat metr edirsə, bir gün nə qədər olacaq? 4-ü 2-yə bölərək ki, bu da eyni qayda ilə, yəni 3 gündə 10 kvadrat metrdirsə, demək 1 gündə olacaq 10 böl 3. Şagird də eyni qayda ilə 5 gündə 9 dırsə, demək 1 gündə nə qədər olacaq? 9 böl 5. Bərabər olur. Kisi birlikdə 154 kvadrat metr divarı neçə gündə deyirsə, indi 154-ü belə böləcəyik biz x günə. Yerlidə 3-dən 5-ə orta məxrəc 15. 15-i 3-ə bölükdə 5, 15-i 5-ə bölükdə 3. 3 * 5 edir 27, 50, 77 = x * 154. Aha, 77 ilə 154 ixtisar getdi. Bura düşdü 2, bura düşdü 1. x = 15 * 2, yəni 30. Məkkisi bir yerdə işi 30 saata 30 binə görər. Tural bir işi 3, Zar isə bu işi 2 dəfə gec görür. İkisi birlikdə bu işi neçə gündə yerinə yetirə? Demək Turalın gördüyü iş vaxtını bilirik, 3 gündür. Zar isə bu işi 2 dəfə gec, 2 dəfə gec, demək nə olacaq? Bu 3 gündə görürsə, onda bu 3 vur 2 = 6 gündə görər. Və günləri artıq biliriksə, ikisinin işi nə vaxta görüb qurtaracağını tapa bilərik. Yəni yazırıq belə. 3 günə görürsə tura, 1 günə işin 1/3-ünü görər. 6 günə görürsə 1 günə 1/6-nı görər zaur. Kiçi bir yerdə x/1. Həll edək. 6-da 3, yenə yəni, bura 2 düşdü, bura 1 qaldı 3 = x/1-ə. İxtisar gedir, qalır. Bura 2, bura 1. Yəni x bərabər olanda 2-yə. İkisi bir yerdə 2 günə 2 görər. Növbəti. Həsən bir işin yarısını 4 günə, Akif isə 6-da 1-ni 2 günə görür. İkisi birlikdə işi neçə günə görər? Demək, bir işin yarısını 4 günə. Bizim birinci işimiz hər birinin işin tamını neçə günə gördürlüklərini tapmaqdır. Yəni işin yarısı, işin yarısı 1/2 demək, 2/1-ni 4 günə görsə, o akifdir demək. Aha. Yəni Həsəndir. Yo, Həsəndir bu. Aha. Onda işin tamını, işin tamını bayət dediyimiz kimi 1-lə şəair edirik. Onda işin tamını götürürük x-la. Biz burdan x-i tapsaq, x bərabər olar. Yəni 1/x = 4, x = 8. Demək, Həsən işin hamısını 8 saata, 8 gündə yerinə yetirir. İndi akifi hesablayaq. Akif isə 1/6-nı 2 günə görürsə işin tamamını götürürük x günə. Burdan alınır ki x bərabər olar 2 vur 6-ya, yəni 12-yə. 12 günə. Yəni tənasb həll edirik. Baxın belə çarpaz vurur. 1/6 x = 2. x bərabərdir 12 gün. Aha. İkisi birlikdə işi üçün, neçə günə görər? Artıq bu sadədir. Yəni bayaqdan dediyimiz kimidir. 8/1 + 12/1 = x/1. İndi bunu həll edək. 8/1-in üzərinə 12/1 gəldiyində ortaq məxrəc 24. 24-ü 8-ə böləndə 3, burada 2. 24-də 5x e, = x/1-ə x/1-ə. Demək, onda x = olur 5/24. 5/24-sə edir bizə 4.8, yəni yekun cavab olur 4.8. Növbəti. Elşən bir işi 5 günə, Fərid isə həmin işi 10 günə yerinə yetirir. Fərid və Elşən birgə işə başlanırlar. 3 gün sonra Elşən xəstələndi, Fərid qalan işi neçə günə yerinə yetirər? Demək, Elşən 5 günə görsə, baxın, bizə hər ikisinin 3 gün işlədiyini deyir. Onda Elşən 3 günə işin 5/3 hissəsini yerinə yetirər. Fəriz isə həmin işi şey 10 günə yerinə yetirir. Onda nə yazırıq biz? Onda 3 yazırıq. Nəpis bunu belə həll etməklə tapırıq ki, görək kişi bir yerdə işin hansı hissəsini yerinə yetirirlər. O, orta məxrəcimiz 10, bura düşür 2, bura düşür 1. 10da 9. Demək, 10da 9 hissəsi işin görülütdür. Bu görülən hissədir. Aha. Deyir ki, 3 gün sonra Elşən xəstələnir. Fərid qalan işi. Bu görülən hissədirsə, biz onda bütün iş 1 sayılırsa, görülən işi 1-dən görülən işə çıxsa, qalar 1/1. Aha, həmin bu 1/1-i bizin Fərid görməlidir. Fərid neçə gün işləyir? Yəni bir işi 10 günə işləyir, qutarır. Onda yazırıq belə. Bir işi 10 günə işləyirsə, işin 0.1-ini 0.1-ini x günə işləyər. Burdan çarpaz vurub x-i tapırıq. Yəni x bərabər olur 10 vuraq 0.1. Yəni bərabərdir 1 gün. Demək, qalan işi fə fəriqi 1 günə yerinə yetirər. Növbəti 4 üstə işi 18 günə 6 şagird isə eyni işi 15 gündə yerinə yetirirlər. 2 usta və 5 şagird birlikdə eyni işi neçə gündə yerinə yetirir? Baxın, necəlidirik. Birinci 4 usta işi 18 gündə deyir, amma bizə 2 ustanı soruşursa, buna uyğun tənasib qurub həll edirik. Edirik. Yəni 4 usta 18 günə görür işi, 2 ustanı biz tapacağıq birinci. Demək, baxaq. X gün. Biz əvvəldə də dedik ki, Usta ilə gün deyirsə, demə bu tərsin təmasib olacaq. Niyə? Çünki ustaların sayı azalırsa, demə işi gec görüb qurtaracaqlar. Yəni daha çox vaxt lazım olacaq və tərsin təmasini yəni, qabaq-qabağa belə vuracaq. Yazırıq onda 2x = 4 * 18 x = 72 / 2 = 36. Demə 36 gün lazımdır 2 ustaya. Aha. İndi şagirdlə də eyni qaydada hesablayaq. Onda yazırıq belə: 6 şagir 15 günə işi görüb götürürsə, 5 şagir 3x gün. İndi eyni qayda ilə gedirik. Şagirdlərin sayı azalırsa, gün çoxalmalıdır, yəni artmalıdır. Onda yazırıq belə: 5x = 6 * 15. x = 18. Pulsa lazımdı 5 rəgirdi. Aha. Demək, artıq bunların günlərini bildik. İndi adi qaydayla gedirik yenə. Yəni 36-da 1 + 18-də 1 = 36-da. Çünki biri iş 36 günə görür, digəri 18 günə görür. Kisi bir yerdə nə qədər vaxta görər? 36-da 1 18 36 + 18-də 1. 36 də 3 edər cavab. İxtisar aparırıq. Qədər 12/1. Bu nə bərabər idi? Kisinin gördüyü şəkildə məsələn bunu da işarə edək. x ilə yazaqlar. x/1 bərabərdir buna. Aha. Demə o da x'ımızla bərabər olar 12-yə. B variantı. Növbəti Bu da eyni qaydadır. Bunisə özünüz ə, sərbəst işləyərsiz. Rədar də cavabı qeyd edə bilərsiniz. Kiçik növbətiyə. Bir işi amil 15 gündə, Cəmil 20 gündə, Dadaş 25 gündə yerinə yetirir. Amil 3 gün, Cəmil 4 gün işləyərək işin bir hissəsini yerinə yetirirlər. Dadaş qalan işi neçə gündə yerinə yetirər? əmək bir işi Amil 15 gündə, Cəmil 20 gündə. Baxın indi Amil 3 gün işləyir, Cəmil 4 gün işləyir. Onda biz də baxaq görək bunlar ikisi bir yerdə işin hansı hissəsini yerinə yetirdilər. Necə yazmalı? Baxın Amil 15 gün işləyirsə, ümumi iş 15-ə gətirirsə, 3 gün işlədisə onda işin 15-dən 3-ünü gördü. Cəmil də eyni qaydada gedirik, 20 günə bütün işi görür, 4 günə işin 20-də 4 hissəsini görür. Gə bunu hesablaq. 15də 3 ixtisar gedir 5də 1 üstəgəl 20 ilə 24 gedir ixtisar edir 5də 1. Toplayırıq edir 5də 2. Yəni bunlar ikisi bir yerdə işin 5də 2 hissəsini yerinə yetirdilər. Deyir ki, ə, dadaş qalan işi. Bu görülən işdir. Görülən. Qalan qalan iş, işimiz nə qədər olar onda? 1-dən çıxarırıq 5də 2 bərabərdir 5də 3. Bu oldu qalan. İndi deyir bizə qalan işi, yəni 5/3-ü Dadaş neçə günə görər? Dadaş bütün işi 25 günə görür. 25 günə görürsə, onda yazırıq. Baxın 1, yəni tam iş 25 gündür. 25 gündür. İşin 5/3-ü 3x gündür. Yəni çarpaz vuraq, tənasüb həll edək. Onda belə x = 25 * 5/3. Bu da bərabərdir 15. Yəni işin qalan işi 15 günə yerinə yetirər. Növbəti. Aydan işin 1/4-ünü qurtardıqdan sonra qalan işi 15 gündə. Ramin eyni işin 3/8-ini 20 gündə qurtarır ikisi birlikdə bütün işi neçə gündə yerinə yetirərlər. Aydin işin 1/4-ünü deyil, qurtardıqdan sonra işin 1/4-ünü qurtarıbsa, demə işin hansı hissəsi qalıbdır? 3/4-ü qalıbdır. Demək 4/3-ü 15 günə görür. 3/4-ünü 15 günə görsə, indi biz işin tamını tapmalıyıq. Yəni biri olacaq x gün. Yəni işin tamını x günə görər. Burdan həll edib yazsa, x bərabər olar 15 / 3 də 4 olacaq artıq. Çünki 15-i biz 4/3-ə bölməliyik. Bölməyə görə ortadakı vurma işarəsi sürət məqsəci yerin dəyişir. Demək, bərabər olur 20-yə. Yəni, bu kim idi? Aidən. Demək, Aidən Aidən 20 günə görürüşü. İndi Ramin eyni işin 1/3-ünü 20 günə 3-də ikisini 20 günə görsə işin tamamını, yəni 1 3x olacaq. Burdan da əgər biz x-i tapsaq olar. 20 * 2/3 = 30 gün. Demə bu isə oldu ramin. İkisi deyirsə, də 1-ə deyirsə, yazırıq onu. 20/1 + 30/1 bərabərdir. Ortah məxrəc 60. 60. Bura 3, buna 2 düşür, edir 1. 60də 1, o da bərabərdir 12də 1. Bu bizim x da birimiz idi. Yəni bütün ikisini bir yerdə işlətdiyini biz x-la götürsək, yəni burdakı x-lərlə qarışdırmayın. Aha. Onda x bərabər olar nəyə? 12-yə. Yəni ikisi bir yerdə işi 12 günə yerinə yetirər. Növbəti. Muradın 6 gündə gördüyü işi Tural 12 gündə yerinə yetirir. İkisinin birlikdə 24 gündə yerinə yetirdiyi işi Tural tək neçə günə yerinə yetirər? Baxın, bir ə, Muradın 6 gündə gördüyü işi Tural 12 gündə yerinə yetirirsə, burdan alınır ki, Murad Turaldan 2 dəfə tez yerinə yetirir işi. Əbəttə Tural Muraddan 2 dəfə gec yerə yetirir. Yəni belə deyək də Murad əgər x e, Tural tədur Murad. Murad əgər x gün işləyirsə, Tural işləyir 2x gün işləyir. Yəni müəyyən bir şey görəndə Murad x günə görsə, Tural 2x günə görür. Yəni Turalın sürət, işləmə sürəti zəyifdir. İkisi bir yeri 24 gün deyirsən, belə yazırıq. X da 1 + 2x da 1 = 24/1. Yəni 1 günə işin x da 1-ini, tural 1 günə işin 2x da 1-ini ikisi bir yerdə isə 1 günə işin 24/1-ini yerinə yetirir. Həll edək. 2x ortaq məxrəc 2x-dir. Sürət oldu 3 = 24/1-ə. Demə x = olur. 2 ilə 24 ixtisar getdi. 12 3-ə bölürük 36. 36 bizdə kimdir? Muratdır. Çünki biz Muradı x götürmüşdük. Bizdən Turalı soruşur. Tural isə 2x-a bərabərdir. Onda yazırıq 36 vur 2 bərabərdir 72 gün. Nəticə nə olar? 72. Əli ilə Vəli birlikdə işləsələr 3 gündə qurtararlar. Vəli 3 gün, Əli 2 gün işləsə, işin 1/12-i qalır. Bu işi Əli tək başına neçə gündə yerinə yetirər? Demək, Əlinin gördüyü işin vaxtını x ilə işarə edək, Vəlidə y ilə işarə edək. Demək, ikisi birlikdə işləsələr 3 gündə yerinə yetirərlər. Yəni onda yazırıq belə x da 1 + y da 1 = 1/3 İndi bizə deyir ki, Vəli 3 gün. Vəli 3 gün deyirsə, Əli də 2 gün. Əlini biz x götürmüşük. Onda 2 gün işləsələr x-da 2 olar. + gələcək. Vəli 3 gün deyirsə, onda olacaq y-də 3. Bərabərdir. İşin 12-də biri qalıb. İşin 12-də biri qalıbsa, demək hansı hissəsi görünüb? 12-də 11. Bərabər olar 12-də 11-ə. İndi bunu həll edək. Həll etmək üçün birinci tənliyin hər tərəfini 2-yə buraq və təkrən 3-ə vuraq və bir dəfəlik əlini tapaq. 3-ə vuraq. Nə oldudur belə. x da 3 + y də 3 = 1-ə. x da 2 + y də 3 = 12-də 11-ə. Tərəf-tərəfə çıxsaq y-lər islah olunar, yəni y də 3-lə y də 3 islah olunar. Bunda qalır nə? x da 3 - x da 2 = 1 - 12də 11. Buradan alınır ki x da 1 = 12də 1-ə və x bərabər olur 12-yə. Biz x-i 50 götürmüşük. Demək, 50 tək başına 2 12 günə yerinə yetirər. Bu günlük bu qədər. Sağ olun.